Beynəlxalq bankın indi yox, vəziyyətin yaxşı olduğu vaxtlarda özəlləşdirilməsinə ehtiyac var idi. Yəni, 10 il əvvəl bank özəlləşdirilsəydi, o zaman vəsaitlərin mənimsənilməsi və təyinatdan yayılması halları ya heç olmazdı, ya da kifayət qədər az olardı. Bunu Qafqaz İnfoya açıqlamasında iqtisadçı ekspert Vüqar Bayramov deyib. O xatırladıb ki, 10 il əvvəl Avropa Yenidən Qurma və İnkişaf Bankı beynəlxalq bankı özəlləşdirməkdən maraqlı görünürdü. Hazırda beynəlxalq bankın vəziyyəti elədir ki, özəlləşdirilsə belə aparıcı beynəlxalq qurumları prosesə cəlb etmək mümkün olmayacaq. Default elan olunan beynəlxalq bankın sonradan sağlamlaşdırılma yolu ilə vəziyyəti düzəlsə belə, onun özəlləşdirilməsinə xarici investorlardan maraq az olacaq.